Hər dəfə qaçırdı bu, nəyə verilir? Bax, tutur da. Güyə, amma ucuzursa. Kiyetdi oldu. O çəki ilə su qolanır. Sən o günəşə vurduq, üst qola baxardın. Yetdi ki, uzaqdan belə meymunlar edir. Biz yiyə bilən o. Orada sadə də vurmaq. Yəqin solu zəifdir. Zamenlərə görə. Yaxşı sənə qəyəs. Elədim yəni. Sonuç döyədim. Çıxın bağlarında gələ baxmışsınız, hə? Səqayət, bir səqayət! Qamız qarşıla! Yo, demədən eləyə bilərsən. Bunlar polislərdir. Onlar hardan bura gəlir? Bizim baxdığımız yoxdur.